Ana uşağın sıxdı sinəsinə. Bir neçə dəqiqədən sonra şey, bax ki, uşaq nəfəs almır. Mən erməniyə dedim ki, mən 600 qadı meşədəyəm. Dedim ki, bəs mənə çörək bir böhürlə. Bunlar başları mənim dırnaqlarım çəkmək. Atam erməniyə dedi ki, bizi öldürməyə aparsansa, uşaqları mənim yanımda güllələndi. Apar qıraqda qıraqda. Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi, Agentliyinin Maliyyə Dəstəyi, Gəncliyin Sosial-İqtisadi İnkişafına Yardım İctimai Birliyinin Təşkilatı Dəstəyi ilə Mən Evdən Uzaqdayam avtobioqrafik müsahibələr silsiləsinin növbəti buraxılışı efirdədir. Bugünkü qonağımız Xocalı sakini 6 gün erməni əsirliyində olmuş Ramil Musayevdir. Hoş gəlmişsiniz, Ramil mənim. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun ki, zamanınızı ayırmışsınız, bizim suallarımızı cavablandırmaq üçün gəlmişsiniz. İstəyirəm ilk öncə hər şeyin yaxşı olduğu, Xocalıda keçən uşaqlıq illərinizdən biraz danışarsınız. Mən 1977-ci ildə Xocalıda anadan olmuşam. 1992-ci ilə deyən biz ailəmizdə, qohum əqrəbəmizdə hamımız orada yaşamışıq, çox xoşbəxtə yaşamışıq. Deməli, 92-ci ilin 25-dən 26-sına keçən gecəyə dək biz atam, qardaşım və əmim oğlu, biz elə bir yerdə qalırdıq. Mənim anamla bacım o vaxt vertolyotdan çıxmışdılar. Yəni, Xocalıda yox idilər. Deməli, saat 11 zad olardı, mən yatmışdım evdə. Hər gün atışmalar olurdu. Amma 25-dən 26-sına keçən gecə çox şiddətli atışmalar oldu. Atam gəldi, mənə sirkələr durğuzdu ki, bəs dur. Bizim evin qabağında atam bir dənə zirzəmi düzəltmişdi, elə bir sanariyyatlardan zaddan qorunmaq üçün də. Biz oradan çıxdıq, yenilik həmən zirzəmiyə. Çox dəhşətli, şiddətli atışmalar gedirdi. Yəni, hər tərəfdən tanklar, BMP-lər, bütün cəmaatı qırırdı. Biz oradan yenilik zirzəmiyə, atam da getdi, qapını açdı ki, qonşular zaddan elə bir gəlib orada sığınacaqlar, orada sığınsınlar. Getdi qapını açdı gələndə, elə atam təzə girmişdi evə, bir dənə sanariyyat düşdü bizim evə. Ev başladı alışmağa. Hava da qarı idi, yəni şaxtalı bir hava idi. Atam getdi, gördü ki, xalça yanıq. Xalçanı atdı çölə, dedi ev yanmasın da. Biz haradasa 2 saada yaxın qaldıq həmən o zirzəmidə. 2 saatdan sonra mənim daim Tahirdi, polisçisidir. Gəldi, girdi içəri, dedi ki, bəs bizim Xocalının üst tərəfində Finisk evlər var idi, orada Mesxeti türkləri yaşayırdı. Gəldi, dedi ki, bəs Mesxeti türklərinin evlərini hamısını yandırıblar, cəmaatda içində. Bəs çıxmaq lazımdır. Ucəyəm onu belə deyəndən sonra bizim orada qalmağımızın mənası yox idi. Biz oradan çıxdıq, Xocalının mərkəzi poçtu var. Biz Xocalı mərkəzi poçtundan sarı hərəkət eləməyə başladıq. Çölə çıxanda gördüm ki, vahimət də bilirsən necə xanım. Hər yerdən qocaların, körpələrin, qışqırığı, ahnaləsi ta bütün Xocalını bürümüşdü. Biz gəldik mərkəzi postunun qabağına, orada biraz qalandan sonra 5-10 dəqiqə. Gördük, tabi mümkün deyildir, çıxmaq lazımdır hansı bir tərəfə, meşəyə ya Qarqaçay istiqamətində, nəsə bir yerə Ağdam istiqamətində getməyə başladıq. Gəldik biz, Qarqaçay var. Qarqaçayına yaxınlaşanda çaydı. Atam dedi ki, biz buranı keçməliyik də. Biz meşəyə sarı keçdik. Keçəndə mən yıxıldım suya. Bir çox hələ Xocalı sakin, məsus çayda vəfat etmiş, keçə bilməmiş. Bəli, ayağım sürüşdü, yıxıldım. Mən sinəyəcən yaş oldum. Ondan sonra atam çıxartdı, paltarımı sıxdı, təzədən geyindi mənimlə. Mən tir-tir əsirdim, donuram. Axırda çıxdıq meşəyə. Deməli, biz haradasa 8-10 saat yol getdik. Qalxdıq böyük bir kətik meşəsinin baş tərəfinə qalxanda bizi oradan atəşə tutdular. Biz inanmazdıq ki, yəni erməni orada bizə pusqu qurar. Yəni Xocalının hər tərəfində bütün cəmaata pusqu qurulmuşdu. Yəni heç kimə imkan vermirdilər ki, çıxsın. Baxmayaraq ki, siz o əraziləri onlardan daha yaxşı tanıyırdınız, amma... Bəli, bəli, əlbəttə. Biz deməli,
Oradan təzdən biz atəşə tutdular. Biz 10 saatlıq qalxdığımız yolu təzdən gəldik biz Qarqar çayının qırağına. Orada bir yarım saatacan otduq. Yəni ölənlər də orada təbii ki, şəhid olanlar oldu. Yəni onlar heç kim gətirə bilmədi. Elə orada da qaldı. Elə onlar bu günəcən də qalıb orada. Ona görə ora elə bir yerdir. İnsan ora heç vaxt insan ayağı dəyməyib. Prosto biz məcburiyyətdən ora qalmışdıq. Ondan sonra gəldik, biz uca dumana düşdük. Uca başladıq hərəkət eləməyə. Uca bilmirik, istiqamətimizi itmişik. Bilmirik, Ağdam istiqamətinə gedirik, yoxsa Xankənd istiqamətinə gedirik. Biz gəldik deməli, oradan təzdən bir 6-7 saat gələndən sonra biz gəldik, çıxdıq Xankənd istiqamətinə. Səhərə yaxın idi, saat 5-də olardı. Axsaqqallar var da, indi tanıyırlar. Dedilər ki, biz yolu azmışıq, biz Xankənd istiqamətinə gəlmişik. Təzdən oradan bir də istiqamətimizi dəyişdik. Haradasa 2 sutka yarım zad olardı. Biz getdik, bir dənə kəndə yaxınlaşdıq. Kəndə yaxınlaşanda bizi Azərbaycan dilində çağırdılar. Biz elə bildik ki, bunlar Azərbaycanlıdırlar. Əslində erməni kəndi. Bəli, Azərbaycanlılar, bunlar erməni kəndi olubdur. Biz onu bilmədik. Bizim heç sevincimiz 5 dəqiqə çəkmədi, bizi atəşə tutdular. Atəşə tutanda orada hamı pərən-pərən, hərə bir yerə qaçdı. Siz də atanızdan ayrı düşdünüz? Bəli, mən atamdan ayrı düşdüm. Orada deməli 3 nəfəri güllə ilə vurdular. Telman idi, cavan oğlan idi. Zəhra xanım idi, bir də Mehdi adında bir oğlan idi. Bunların üçünü orada güllələdilər. Cəmaat ki, erməni kəndinə sarı getdi, mən bu istiqamətə getdim. Orada iki dənə Azərbaycanlı milli ordu formasında olan oğlan var. Mənə dedi ki, onlar əsir düşdülər. Sən gəl, bizlə gedək. Mənim ayağımdan həmən vaxtı güllə dəymişdi. Sadəcə olaraq mən onu hiss eləməmişdim. Yəni, sümükdən dəyməmişdi. Yəni, ona görə mən hiss eləməmişdim onu. Bunlar mənə dedi, gedək, dedim, mən gedə bilmirəm. Mən atam gildə oradadım, yəni, mən gedə bilmirəm. Onları da mən qınamıram, onlar heç mənə afara bilməz. Neçə sutqalardı, 5 gün, 6 sutqadı, onlar meşədə aç, susuz. Yəni, özdə qar, şaxda, yəni, onlar mənə heç cürə afara bilməz. Mən onu qınamıram. Mən qaldım orada. Ucaq atam gildə əsr apardılar. Mən orada qalandan sonra haradasa 3 saat, 4 saat, bax, mən orada tək qalandan sonra bilirsən, ölürəm də. Heç bir yerdən kömək yox. Axırda ermənilər cəmaatı aparıb fermiyə salandan sonra gəlib meşəni axtardılar. Axtardılar, görələr yaralı, ölü, ya diri kim var də, tutsunlar. Gəldilər, mən onları hiss elədim gələndə. Özümü beləsinə vurdum, tərpənmədim də, dedim, qoy, ölü bilsinlər məni, çıxıb geçsinlər. Axırda bunlar gəldilər, başımın üstündən atəş açdılar, boynumun dalından tutub sürüb, məni gətdilər, atdılar BMP-nin içinə. Onda sağ olduğunuzu yəqin edirəm, sağsız. Bəli, mən sağ idim. Bunlar BMP-nin içinə atdılar, mən Erməniyə dedim ki, mən 6 sutqadı meşədəyəm. Onlar mənə deyidilər ki, dedim ki, bəs mənə çörək bir böhürlə. Atam onunla şəhid olur. Onlar mənə gətdilər bir dənə fermiyə. Fermiyə saldılar mənə. Mən dedim, indi çörək nəzadan mənə nəsə belə. Onlar başları mənə dırnaqlarımı çəkməyə. Dırnaqımı çəkəndən sonra bir dənə erməni qadını gəldi, deyir ola. Həmən erməni qadını bunlara nə dedi, nə demədi? Bunlar uca başladı, diyandı da, yəni uca davam eləmədilər. Ayağımın uca 7-8 dənəsini dırnaqlarımı çıxartmışdılar. Həmən o arvad çıxandan sonra avtomatın ucundakı bıçaqla vurdular, bax, bu hissəmlə. Vurdular uca mənə qan axır, mənə xəbərim yox. Təzdə məni gətirdilər, qoydular bir dənə uğazın başına. Gətirdilər məni, atdılar fermiyə, əsrlərin içində. Mən girəndə içəri gördüm ki, qocanın əsrləri hamısı oradadılar. Tanışlarımız bəli, atam da oradadır, qardaşım da oradadır, əmim oğlu da oradadır. Mən atamla demədim ki, mənim belə işgəncə veriblər. İstəmədim də, dedim, ata deyim.
Ona da işgəncələr olunmuşdu. Bəli, bəli. Dırnaqlarım bilsən, mən iki sutkadan sonra onu dedim atama. Ucə dırnaqlarım bilsən, mənim şişmişdi. Həm də ayaqlarım qapqara qaralmışdı, kömür rəngində idi. Oradakı o gördüyünüz əsrlərin vəziyyəti necə idi? Eyni işgəncələrə onlar da məruz qalmışdı. Elə bil, o köm kim tutulmuşdu, köm. Onları gətirib fermiyə salmışdı. Amma kimləri qıraqda tutmuşdular, eləmişdilər, onlara işgəncə vermişdilər. Məsələn, bax, meşədə biz o Xankəndi istiqamətindən qayıdanda gəldik, ucə cəmaat yeriyə bilmirdi. İnsanların çoxu orada qırılmışdı. Orada dumana düşdüyümüz üçün atam orada ocaq qaladı. Həmin orada ucə qadınlar, uşaqlar ölürlər, həqiqətən donub ölürlər. Atam orada ocaq qaladı, o da ocaq qalamaq təhlükədir. Dumanın, yerinizi bilin. Bəli, dumanın olmağı bizə orada kömək oldu ki, biz atam ocaq qaladı, orada nə qədər adam isindi də, qızışdı. Üstünü onlar hiss eləmədilər. Bəli, həmin onda mən ayağımı qoymuşam ocağın üstünə, and olsun Allahım. Mən onu hiss eləməmişəm ki, mənim ayağım ocağın üstündədir. Axırda bir qadın mənim ayağımı çəkdi, dedi, sənin ayağın yanır. O fason donmuşdu mənim ayağım. Bax, həmən onda biz ocaqdan, ocaq söndü, ocaqdan qırağa biz çəkiləndən sonra orada bir nəfər, iki nəfər də elə orada donub ölmüşdü. Yəni, elə biz getdik, onlar da qaldı orada. Bilsən, yəni, müharibənin qanunları var da, yəni, körpə, uşağa, qocaya, qadına qarşı bu qədər qəddarlıq eləməyin, yəni, yeri yoxdur. Düşməndir, düşməndir, amma qadına uşağa sən nəzər al. Mən döyüşçüyəmsə, sən məni öldürdün. Amma qadına uşağa bu qədər zülüm verir. Onlar sizə o işgəncələri eləyəndir, çünki onlar hamısı Azərbaycan dilini çox gözəl bilirdilər. Çox gözəl bilirdilər. Nə deyirdilər sizə, nə əsas gətirirdilər, o kinini tökəndə sizə nəsə deyirdilər mi? Bizə deyirdilər ki, bura ömrü boyu erməni torpaqları olur. Sizin dədə-babalarınız gəlib bizim torpaqlarda yaşayıb, indi də bizi istəyirsiniz ki, buradan çıxardasınız. Yəni, dedi ki, bizi bıraxanda onlar dedi ki, gedin Ağdamda qalmayın. Biz Ağdamı yer üzündən siləcəyik. Həmən günü bana necə xatırlayırsınız? Siz necə bildiniz ki, siz artıq əsirlikdən xilas olursunuz? Bizə gəldilər, dedilər ki, fermada gəlib dedilər ki, bax, qocalar bir tərəfə, yaşlılar bir tərəfə çıxsınlar. Orada Milli Ordunun 13-14 nəfər formada olan oğlanı var idi. Demək, onlardan da 3 qardaş var idi. Əliyar, Zakir, Erşad. Onlar da əsir düşmüşdür. Bəli. Onların da atası, anası oradaydı. Anası erməniyə dedi ki, mənim iki oğlum ölüb, üçü də əsirdir. Heç olmasa bir dənəsini qaytar ver. Onun oğlun olardı 19 yaşı. Balaca oğlu vardı, Erşad. Dedi, heç olmasa o balaca oğlumu qaytar ver. Avtomatın qulağı ilə belə arvada sarikələr dedi, çəkib səni güllələyəcəm. Yəni, vermədi. Onları 13 nəfər çıxartdılar, çıxardandan sonra fermadan çoxlu güllə səsləri gəldi, atəş səsləri gəldi. Yəni, bilirsən, çox dəhşətli bir gün idi. Onları orada öldürdülər, neynədilər, bizim ondan xəbərimiz olmadı. Sırf Milli Ordu, nəsə bəli, gələdi? Bəli, orada Tofiq var idi, xəstə idi. Dedi ki, mən xəstəyəm də, mənlə işiniz olmaz. Tofiqin başının üstündən avtomatla atdı, dedi ki, dur çıx söyləb, sağ səni güllələyəcəm. Çıxartdılar, bax, onların hamısını apardılar. Yəni, çıxandan sonra bir heylə atəş açdılar, amma biz bilmədik, onları güllələdilər, yoxsa başqa yerə apardılar. Yəni, biz atəş səsini eşitdik. 2-3 dəqiqədə dayanmadan avtomat pilot atəşləri eşitdik biz içəridə. Atası, anası özünü öldürdü, Zakir dedim, inşallah. Nə xeyri var. Apardılar. Bizi deməli, firmadan çölə çıxardan da... Atam erməniyə dedi ki, bizi öldürməyə aparsansa, uşaqları mənim yanımda güllələmə. Apar qıraqda güllələ. Erməni atama dedi ki, biz sizi öldürmürük, biz sizi aparıq dəyişməyə. Biz oradan xeyla 5 kilometr olardı, 4 kilometr olardı, biz piyada yol gəldik. Biz nəzərdə, biz elə fikirləşir ki, biz aparırlar meşədə güllələməyə. Bizim amma xəbərimiz yoxdur ki, biz aparırlar dəyişməyə. Biz gəldik, Abdal Gülaflı istiqamətinə gəldik. Oradan Abdal Gülaflı istiqamətində bizə dedilər ki, bax, o dərə aşağı yenin gedin. Ora Abdal Gülaflıdır. Yenə də cəmaat inanmadı. Deyir, pisadə atəş açacaqlar, bizi burada qıracaqlar. Ondan sonra bizə atəş açmadılar. Biz gəldik, bizi bıraxdılar. İndi oradan bizimkilərdən erməni vermişdilər, nə iləsə dəyişmişdilər. Qarşılıqlar. Bəli.
Allah rəhmət eləsin, Allah verdi Bağırova, onun da köməkliyi çox olub. Bir dənə şey gözümün qabağından getmir ki, deməli anadır, uşaq küləyindədir, ağlayır. Minid oradan da olan vardı, dedi ki, dedi ona uşağın səsin el-elə çıxmasın da, bizi qırmasınlar. Ana uşağın sıxdı sinəsinə, bir neçə dəqiqədən sonra baxdı ki, uşaq nəfəs almır. Yəni, bax, belə zülümlər ediblər bizə. Onlar heç vaxtı tarix boyu bağışlamaq olmaz. Ana açdı, uşağı qoydu, qarın üstünə çıxdıq, getdi. O 33 ildən sonra getdim həmən fermiyə. Deməli, həmən fermiyə getdim, inan Allaha elə bir daşlar da danışırdı. Yəni, orada nə qədər nahkəm həyatlar bağlı, nə qədər arzular istəklər qalıb. Yəni, o qədər cavanlar apardılar, orada güllələdilər, işkəncə verdilər, zülüm verdilər. Yəni, mənə çox pis təsir elədi həqiqətən. Elə bilirdim ki, dünən olubdur, həmən hadisədə. Bilirsiniz ki, azad olmuş torpaqlara böyük köç var. Hər kəs öz dədə-baba yurduna qayıdır. Sizi Xocalıya göndərsələr, bütün bu danışıqlarınız, çünki 30 ildə eyni şeyləri danışırsınız və hər dəfə yenidən yaşayırsınız. Bəli. Yəni, bu qədər şey yaşadığınız Xocalıda yenidən heç nə olmamış kimi yaşaya bilərsiniz, davam edə bilərsiniz. Mən haradasa bir 10 gündür mən elə Qarabağdayım, sözün açıq, Xocalıda, Xankəndində, Şuşada. Yəni, mən bugün köçsələr, mən yenə də gedirəm. Olsun, mən Xocalıya girəndə mən o qədər həmən günlər gözümün qabağına gəl. Çox pis oldum, minan Allah. Həddindən artıq. Bilsən, orada körpələr ağlaşırdı. Məsələn, güllə dəyirdi, yaralıdı. Heç kim kömək eləyə bilməyir. Başa düşürsən, çox dəhşətli bir gündür. Hər tərəfdən o qədər BMP tank girib Xocalıya. Yəni, hər bir tərəfdən cəmaatı qırırlar. Yəni, bir tərəfdən çıxış yolu qoymurlar ki, cəmaat çıxsın. Hər tərəfdə pusqu qurublar. Hara gedir cəmaatı qırırlar. Biz, məsələn, Qarqar istiqamətində gəlsəydik, bizi öldürmüşdür. Ona görə Xocalıdan 3 kilometr aralıda onlar pusqu qurmuşdur. Biz dağa qalmasaydıq, məsələn, bizi orada qırmışdılar. Orada nə qədər insanları şəhid elədilər. Körpələr, uşaqlar da, ən çox da körpə uşaqları olubdur. Ona görə onlar dağa qalxa bilmir də, qardır. Necə qalsın? Ancaq çay, Qarqar çay istiqamətinə gelib, orada hamısını qırmışdılar. Bu qədər stresdən sonra, bu qədər ağır travmalardan sonra əsirlik həyatı bitdi. Məcburi köçkün olaraq siz artıq ocağını tərk elədiniz. Bundan sonra həyatınız necə dəyişdi? Mən əsirlikdən gələndən sonra mən haradasa 2 ay yeriyə bilməmişim. Ona görə mən gəldim həkimə, həkim dedi bunun ayaqları qangren edir. Bu kəsilməlidir. Mənim əmim məni götürdü, apardı, Rusiyada məni müalicə elətdir. Yəni mən diz üstə gəzirdim, yeriyə bilmirdim. O vəziyyətdə olmuşam. Mən getdim neçə illər mən Rusiyadan müalicə olundum, orada da yaşadım. Ondan sonra mən çıxdım bir yerdə. Amma ondan da çətini yəqin ki, mənəvi zərbələr. Bəli, əlbəttə. Çox zülümlər çəkdik. Biz apardılar o vaxt Masallıya. Bir yaxşı insan var idi. O vaxt Xocalı faciəsi zamanı gəldi, bizi götürdü, apardı. Özü ev verdi. Allah indi bugünkü günə onlar həyatda yoxdurlar. Allah rəhmət eləsin. Allah bir də bu pis günləri xalqımıza yaşatmasın. İllərdir onsuz da biz, yəni biz də o hisslər aşılanaraq böyümüşük, biz dövlətlarımıza günü bugün də baxmayaraq götürüzə keçib danışırıq. Amma siz məhz o hadisələrin canlı şahidi olaraq öz övladlarınıza o gecələri danışırsınız, o başınıza gələnləri. Bəli, əlbəttə. Mən onların hamısına bizim başımıza gələnləri danışırıq. Mənim YouTube-da zada videolarım da var. Oğlum bax, fəmişə ağlayır. Deyir, ata, sizə zülüm əçəyimiz. Çox sağ olun ki, illər keçməsinə baxmayaraq, hər il bu hadisələrin canlı şahidi kimi, məhz onu öz gözü ilə görən adamdan dinləmək təbii ki, bir başqa kədərdir, bir başqa, yəni bəlkə kimsə də düşünər ki, bu biraz şişirdilmiş bir şeydir, bu bəlkə də biraz böyüdülür, amma məhz o hadisələrin canlı şahidindən onu eşitmək, mən düşünürəm ki, gələcəkdə övladlarımızın da bu faciənin necə ağır, və həqiqətən törədildiyini anlamaqda böyük kömək olursa siz bunları danışaraq. Hər dəfə də danışanda hiss edirəm. Çünki bir kişinin
səbəb nə olursa olsun ağlamağı mən bilirəm ki, çox çətin bir şeydir. Bəli, deyilər ki, ağlamaz, ancaq elə deyil. O qədər şeylər görsən, ona görə adam özünü saxlaya bilmir. Yəni o hissəyəcəyiniz, o acınız zaten gözlərinizdən hiss olunur ki, siz onları necə içdən danışırsınız və bəli, həqiqət bəli. Olduğuna inandırırsınız insanları. Çox sağ olun ki. Sağ ol, Asil xanım. Allah sizə can sağlığı versin. Bütün gələcək nəsillər neçə ildə keçsin, mən bilirəm ki, Xocalı faciəsi unudulmayacaq və sizin anlattığınız gerçəklərlə bu dünyaya çatdırılacaq bu həqiqətlər və belə də davam eləyəcək inşallah. Növbəti illərdə sizi Xocalıda daha xoşbəxt. İnşallah. Təbii ki, hər şeyi unutmaq biraz mümkünsüzdür. O həmən gün sizin yaddaşınızda son günə qədər qalacaq. Bəli, amma bəli. Ən azından orada itirdikləriniz, əzizlərinizin xatirəsinə Xocalıda sizi daha gözəl, daha xoşbəxt bir həyat gözləyər. Və i̇nşallah, öz topraqlarınızda daha sakit, əmnamanlıq içərisində xoşbəxt yaşayarsınız. Əsas da odur ki, bu gerçekleri həmişə danışmaqdan çəkinməyin. Hər zaman danışın ki, qoy gələcək nəsillər əslində bu faciənin əsl üzünü məhz şahidlərindən dinləsinlər, bilsinlər və unutmasınlar. Çox sağ olun. Mən çox danışıram, Asil xanım. Mən həmişə deyəndə gəl danış, mən özümə borc bilirəm ki, gedim onu danışım. Yəni qoy hər bir insan bu barədə məlumatlı olsun. İndi məsələn körpələr yetişir də, bunlar da böyüdükcə baxacaqlar, məlumatları olacaq ki, yəni ermənilərin nə qədər faşist olduğunu onlar da biləcək. Ona görə mənim borcumdur, minnətdaram hər birinizə. Çox sağ olun. Sağ olun.